67 nömrəli test nümunəsi. Choose the correct variant. Paul, boşluq, dinner in his office. Paul öz ofisində günorta yeməyini yeyir və ya yemir deyə təsdiq və ya inkar cümlənin doğru formasını seçməliyik. Bunun üçün ilk növbədə abituriyentlərimiz have, has əsas feilləri və eyni zamanda have got və ya has got ifadəsi ilə tanış olmalıdırlar və bilməlidirlər ki, have, has əsas feilləri cümlədə işləndikdə onların inkar və sualı to köməkçi feil vasitəsilə düzəlir. Have got və ya has got ifadələrinin isə inkar və sualı have, has feilinin özü ilə düzələcək. Bundan əlavə bir sıra birləşmələr var ki, o birləşmələr hərəkət ifadə etdikləri üçün həmin birləşmələrdə biz have got və ya has got ifadəsini işlədə bilmərik. Gəlin cavabları nəzərdən keçirək. Paul has got dinner in his office. Bu yanlışdır. Çünki qeyd etdiyimiz kimi has got dinner günorta yeməyini yemək burada hərəkət olduğu üçün biz bu ifadədə has got işlədə bilmərik. Yalnız have feilinin əsas feil kimi işlədə bilərik. Birinci cavab səhvdir. İkinci cavabımız Paul hasn't dinner in his office. Bu da yanlışdır. Çünki hasn't feili əsas feil kimi işləndikdə onun inkarı və sualı to köməkçi feili vasitəsilə düzələ bilər. Hasn't şəklində düzələ bilməz. Bu da yanlışdır. Üçüncü cavabımız Paul doesn't has dinner in his office. Bu ifadədə has feili əsas feil kimi işlənmişdir. İnkarı to köməkçi feili vasitəsilə düzəlmişdir. Amma səhv ondan ibarətdir ki, doesn't cümlədə işləndikdə biz has deyil, have formasından istifadə etməliyik. Ona görə də bu cavabımız da səhvdir. Doğru cavabımız 4. Paul has dinner in his office. Paul öz ofisində qəlyanaltı günorta yeməyini yeyir. Və 5-ci cavabımız Paul never has dinner in his office. Paul öz ofisində heç vaxt günorta yeməyini yemir və burada 4 və 5 doğru cavab D bəndidir.